Bismillahirrahmanirrahim. İmsak duası. Ya Rabbim, indi ne kadar sahura kalkan mümin varsa, onların niyetini kabul et. Kalkmayanlara da niyet nasip et. Ya Rabbim. Orucu açan zaman okunan dua. Allahümme leke sumtu ve ala rizgike eftertu ve aleyke tevekkeltu. Bismillahirrahmanirrahim. Ya vasi'al meğfireti iğfirli. İlahi, senden ötürü oruç tuttum. Senin verdiğin ruzi ile iftar açtım. Ve sana tevekkül ettim. Bağışlayan ve mehriban Allah'ın adıyla. Ey hüdutsuz bağışlama sahibi, benim günahlarımı bağışla. Allahümme leke sumtu ve bike amentu ve aleyke tevekkeltu ve ala rizgike eftertu fe tekebbel minna inneke sumta as-semi'ul alim. Allah'ım, senin için oruç tuttum, sana iman ettim, sana güvenip dayandım, ruzinle iftar ettim, bizden bunu kabul et. Şüphesiz sen her şeyi eşiden ve bilensen. Zehebez zâmen ve abdeletil uruku ve sebetel ecru inşaallah. Susuzluk gitti, damarlar islandı, İnşallah sevap sabit oldu. Ya vâsi'al meğfireti ve gfirli ve li valideyye وللمؤمنين يوم يقوم الحساب. Ey bağışlaması bol olan Allah'ım, beni, anamı, atamı ve bütün müminleri hesap gününde mağfiret et. Bismillahirrahmanirrahim. Her kim halal hurma ile iftar ederse, namazının sevabı 400 kat olar. Hədislərimizin tövsiyə etdiyi bu gözəl neymət həm iştahın açılmasına səbəb olar, həm də insanı çox yeməkdən çəkindirər. Həzrəti Peyğəmbər salamatullah buyurur, hər kim halal xurma ilə iftar edərsə, namazının savabı 400 qat olar. İmam Cəfər Sadiq əleyhissalam buyurur, Peyğəmbər salamatullah nə zaman oruc olsaydı, xurma ilə iftar edərdi. Xurma tərkibində olan zəngin maddələrə və vitaminlərə görə insana toxluq hissi verər və insanı çox yeməkdən saxlayar. Bundan əlavə, qanda olan şəkəri tənzim edər. Ona görə də hədislərimiz tövsiyə edir ki, oruc olan zaman ilk yemək saatında ən azı 3-4 dənə xurma yesindir. Amma xurmanı həddən artıq çox yemək də ziyandadır. Həkimlər məsləhət bilirlər ki, iftar zamanlarında şirniyyat yerinə xurma və kişmişdən istifadə edilsin. Çünki şirniyyat əlavə çəkə almağa səbəb olur və qanda olan şəkərin miqdarını artırır ki, bu da sağlamlıq üçün ziyanlıdır. Tədqiqatlar göstərir ki, xurma oruç tutan insanlar üçün ən faydalı qida növüdür. İnsan oruç tutan zaman iftara yaxın qan təzyiqi və qanda olan şəkərin miqdarı aşağı düşər. Yorğunluq və süslük hiss edər. Əgər iftarını xurma ilə açarsa, xurma tez həzm olunar və itirdiyi enerjini tez bir zamanda ona geri qaytarar. Xurmanın başqa faydaları ilə də tanış olaq. Xurma bədənin immun sistemini gücləndirər və bədənin müqavimətini artırar. Xurma meyvənin bir növüdür ki, tərkibində Y, C, A, B vitaminləri, fosfor, kalsiyum, dəmir və maqneziyum vardır. Xurma qan təzyiqini normalda saxlayar və qan azlığının qarşısını alır. Qan laxtalanmasının qarşısını alır. Bağırsaq problemlərini aradan qaldırar və əsəbləri sakitləşdirər. Əgər xurmanı südlə qarışdırıb içsəniz, yuxunuzun düzəlməsinə yardım edər. 3 ədəd xurma 1 meyvə hesab olunur. Təzə xurmanın faydası qurudulmuşdan daha çoxdur.
Diabet xəstələri də onu yeyə bilərlər, ancaq həddində. Bismillahirrahmanirrahim. Bütün həmdlər aləmlərin xaliqi olan Allaha məxsusdur. Salavat və salam olsun məxluqatın əfzəli və əşrəfi olan Hazreti Muhammed ibn Abdullah sallallahu aleyhi ve alihi ve sellem ve onun pak ve pakize olan ahl-i beytine. Allahümme Teala Kur'an-ı Kerim'de buyurur. Eûzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ya eyyuhellezine amenû كتب عليكم الصيام كما كتب على الذين من قبلكم لعلكم تتقون أي إيمان getirenler sizden evvelkilere yazıldığı kimi size de oruç yazıldı ve vacip edildi ve karar alındı ki belki ruhunuz kuvvetlensin ve nefsi isteklerden çekinesiniz. Oruç ibadətdir və bütün ibadətlərdə olduğu kimi onun da özünə məxsus niyyəti vardır. İnsanın orucu niyyətini qəlbindən keçirməsi və ya məsələn sabah oruç tutacağım deyərək niyyət etməsi şərt deyildir. Sadəcə olaraq Allah Taalaya bəndəçilik və onun əmrinə itaət etmək üçün sübh azanından Şam azanına qədər orucu pozan şeylərdən özünü qoruma qərarında olması kifayətdir. Bu müddət ərzində oruc olduğuna yəqin etmək üçün gərək sübh azanından biraz qabaq və şam azanından biraz sonraya qədər orucu batıl edən işlərdən özünü saxlasın. Oruc İslamda vacib əməllərdən biridir. İnsan Allahın əmrini yerinə yetirmək məqsədi ilə sübh azanından məğrib azanına dək orucu batıl edən işlərdən çəkinir. Orucu nələr batıl edir? 9 şey orucu batıl edir. 1. Yemək və içmək 2. Cima, cinsi yaxınlıq 3. İstimna, özündən məni xaric etmə 4. Allahın Peyğəmbərin və Peyğəmbər canişinlərinin adından yalan danışmaq. 5. Hülqümə qatı toz və tüstünün yetişməsi. 6. Başı bütövlüklə suya batırmaq. 7. Sübh azanına dək boynundakı cənabət, heyz, nifas qüsulunun verilməməsi. 8. Axıcı şeylərlə imalə etmək 9. Qusmaq Oruç tutmaq kimlərə vacib deyil? 4 halda oruç tutmaq vacib olmur. Qocalıq və məşəqqət səbəbindən susuzluqdan əziyyət çəkən xəstələr hamiləliyin son dövründə olan qadının tutacağı oruc özünə və hamiləliyinə zərər olduqda, uşaq əmizdirən və südü az olan qadınlar. Ayın əvvəli fitr bayramı hansı yolla təyin olunur? Ayın əvvəli 5 yolla təyin olunur. 1. İnsan özü ayı görsə 2. Bir qrup şəxsin ayı görmək xəbəri yəqinlik yaradarsa Yəqinlik yaradan istənilən bir şey. 3. İki adil kişi ayı gördüklərini desələr. 4. Aydan 30 gün keçmiş olarsa. 5. Şəri hakim ayın başlaması barədə hökum versə. Oruç tutmaq nə vaxtlar vacibdir? Ramazan ayında Eləcə də nəzir, əhd və ant səbəbi ilə oruç tutmaq vacibdir. Zikir
Müheddis Feyz Hılasetül Eskan kitabında Ramazan ayının her gününde 100 dəfə bu sözlerin deyilmesini məsləhət bilmiştir. Subhanel zerrin nefi, Subhanel qadibil haqqi, Subhanel aliyyil a'la, Subhanehu ve bihamdihi, Subhanehu ve ta'ala. Ramazan ayında her vacibi namazdan sonra okunan dualar. Bismillahirrahmanirrahim. Ya Aliyyu ya Azim. Ya Gafuru ya Rahim. Enter Rabbul Azim. Ellezî leyse kemislihi şey. Ve huves semî'ul basîr. وَهَذَا شَهْرٌ عَزَّمْتَهُ وَكَرَّمْتَهُ وَشَرَّفْتَهُ وَفَزَّلْتَهُ عَلَى الشُّهُورِ وَهُوَ الشَّهْرُ الَّذِي فَرَضْتَ صِيَامَهُ عَلَيْهِ وَهُوَ شَهْرُ رَمَضَانَ الَّذِي أَنزَلْتَ فِيهِ الْقُرْآنَ هُدًى لِلنَّاسِ وَبَيِّنَاتٍ مِنَ الْهُدَى وَالْفُرْقَانِ وجعلت فيه ليلة القدر وجعلتها خيرا من ألف شهر فيا ذا المن ولا يمن عليك من علي بفكاك رغبة من النار في من تمن علي وادخلني الجنة برحمتك يا أرحم الراحمين. Tərcüməsi belədir. Ey ulu, ey əzəmətli, ey bağışlayan, ey rəhmədən, sən böyük Allahsan. Elə Allah ki, ona bənzəri yoxdur, eşidən və görəndir. Bu Ramazan ayı sənin bütün başqa aylardan böyük və hörmət etdiyin, şərəfli edib üstün tutduğun bir aydır. Elə bir ay ki, onda oruç tutmağı mənə vacib etmisən və o sənin insanların hidayəti üçün Qur'anı və haqqı batildən ayıran, doğru yola yönəldən, açıq-aşkar dəlilləri nazil etdiyin Ramazan ayıdır və o Ramazan ayında Qədr gecəsini qərar verib, o gecəni min aydan xeyirli etdin. Ey minnət sahibi, sənə minnət göstərilməz. Mənə minnət göstərilən bəndələrinin dəstəsində əzabdan azad etməklə minnət qoy və məni cənnətə daxil et. Ey mərhəmətlilərin ən mərhəmətlisisi. Digər bir duada belə buyurulur. اللهم أدخل على أهل القبور السرور اللهم أغني كل فقير اللهم أشبع كل جاعي اللهم اكس كل عريان اللهم اقض دين كل مدين اللهم فرج عن كل مكروب اللهم رد كل غريب اللهم فك كل أسير اللهم أصلح كل فاسد من أمور المسلمين اللهم اشف كل مريض اللهم سد فقرنا بغناك اللهم غير سوء حالنا وحسن حالك اللهم اقض عنا الدين وأغننا من الفقر İnneke ala kulli şeyin qadir. Tərcüməsi belədir. İlahi, qəbristan əhlinə şadlıq verib, onları sevindir. İlahi, bütün kasıb və yoxsulları dövlətli et. İlahi, bütün acıları doydur. İlahi, libası olmayan bütün yoxsulları geyindir. İlahi, bütün borcluların borclarını ödə. İlahi, bütün çətinlikdə yaşayanları qəm-qüssədən azad et. İlahi, bütün qəribləri öz vətənlərinə qaytar. İlahi, bütün əsirləri əsirlikdən qurtar.
İlahi, müminlerin işlerinde fesat töredenleri ıslah et. İlahi, bütün hastalara şifa ver. İlahi, öz servetinle bizim yoksulluğumuzu aradan kaldır. İlahi, öz güzel halinle bizim uğursuzluğumuzu değiştir. İlahi, bizim borçlarımızı öde ve bize yoksulluktan nicat ver. Hakikaten sen her bir şeye kadirsin.